Hazırda insanların itlərini götürüb ən çox gəzintiyə çıxardığı yerlərdən birindəyik. Burada bəzi insanlar var ki, itlərini gəzdirərkən ağız maskasız, qoruyucusuz gəzdirirlər ki, bu da çevredəki insanların həyatı üçün birbaşa təhlükə yaradır. Bakı sakinleri parklar veya mərkəzi küçələrdə ağızlıqsız itlərin gəzdirilməsindən narazılıq edirlər. Onların əsas narazılığı istirahət hüquqlarının pozulması, həmçinin gigiyena ve təhlükəsizlik baxımından səmərəli olmamasıdır. Namurdur. Olmalı mütləq. Onu gerek belediyelerin işleridir ki, vurmalıdır o işarələri ki, baxanlar görsün ki, burada olmaz gəzdirmək. Ne kadar ki yoktu insanlar gezdirir. Neyin ki o ağızsızlık gezdirmek. Onu zizibilirler hamısı ellerinde onların elceyi olmalıdır. Eğer özlerin bile hesap edirlerse götürmelidir o zizibilini atmalıdır. Bu hücum edebilmez? Yok. Çünkü bilirim de itim yeterdi. Kim garanti verir buna? Bu ite ben cevap diye ben garanti verebilirim ama o bir itlere dahi diyebilmem. Ama ki bazı itlerin dişlemesi de mümkün değil, yani böyle deyim. Bakır indi ev itidir, yoksa çöl itidir. Buna bakmayarak park veya insanların gür olduğu mekanlarda qayda qanunlara riayet ederek it gezdiren nümunevi vatandaşlarımız da var. Heyvandır, ne olmasa ne dil qanır, ne eşidir. Ona göre de o hükmen ehtiyatı elden vermemelidir. Çanda gezintiye çıxardır. Çıxarsın ona kim ne deyir ama necə qanun qayda varsa ağzına maska taxsın, əlində möhkəm saxlasın. Bəs ev heyvanları hansı qaydalara riayet olunmaqla gəzdirilməlidir? İtlərin ictimai yerlərdə, küçələrdə öz sahibləri tərəfindən qoruyucu maskasız gəzdirilməsi əslində qanun pozuntusudur, qayda pozuntusudur. Çünki Nazirlər Kabinetinin bu barədə təsdiqlədiyi qaydalar var və bu qayda pozuntusuna görə nəzərdə tutulmuş cərimə 200 manatdır. Qoruyucu maska əslində çox yaxşı bir şeydir bir çox it növləri. Həqiqətən də ətrafdakı insanlar üçün, digər itlər üçün təhlükə ola bilərlər. Ona görə də ki, gəzdirilməlidirlər qoruyucu maskada, küçələrdə. Ama bu itlerin de yani gezinti zamanı ihtiyacıdır ki, koruyucu maskasız da bunlar rahat gezebilsinler. Bunun için xüsusi itler için gezinti meydançaları nəzərdə tutulubdur qanun vericilikdə və reallıqda da olmalıdırlar, öz əksini tapmalıdır. Bakı Şəhər İcra Hakimiyyətinin sözçüsü Mətin Hüseynovun sözlərinə görə, parklarda xəbərdar edici nişanların qoyulması İcra Hakimiyyətinin səlahiyyətləri çərçivəsində deyil. Bütün bunlardan belə bir nəticəyə gəlmək olar ki, ev heyvanları, xüsusilə də itlər, nə qədər insanlara yaxın məsafədə olsalar belə, onlarla eyni damın altında yaşasalar da, qayda-qanunlara riayət olunmaqla bəslənməlidirlər.